insan yener yanarlarını. Kışlar verir bana soranlarını. Gezey gezey biz kızı dağlarını. İçey onun serin kulaklarını. Gezey gezey biz kızı dağlarını. İçey onun serin kulaklarını. Hoş haberim Aycan gel beri. Sımı üzerim Aycan gel beri. Hoş haberim Aycan gel beri. Sımı üzerim Aycan gel beri. Yayda payızda çaspik zamanı kurafkalarda. Canlara dayan oğlan tadına yeter her zaman. Tez beyerinde dediş rular hasında. Ala canlara dayan oğlan tadına yeter her zaman. Tez beyerinde dediş rular hasında. Geldi yaz ayları, bülbül gülen naz ediyor. Sevirem sazın demeye, sevirem sazın demeye. Ay dola bile naz ediyor, bile bile naz ediyor. Dolan bile naz ediyor, bile bile naz ediyor. Yazının avı karası, başka varlı yok arası. Öldürüp zalim balası, bile bile naz ediyor. Zalim kızı naz ediyor, bile bile naz ediyor. Zalim kızı naz ediyor. Dastan yazım üstüme, bahar gülleriyle teze kendimi. Güllü yanaklarım meyve barlarım, güllü yanaklarım meyve barlarım. Her şeyden azizdi bize kendimiz, her şeyden azizdi bize kendimiz. Kendimiz, kendimiz, kendimiz. Ne güzeldi bizim birge kendimiz. Məhsul yığır qızın süt sağı. Aşım gələcəyə neçə yolcığı. Aşım ey neçə yolcığı. İstiqbalın gülürüzə kəndimiz. İstiqbalın gülürüzə kəndimiz. Kəndimiz, kəndimiz, kəndimiz. Nə gözəldir bizim birgə kəndimiz. Torpağın daşı o
ki dağlardan uzadır başım. Şakirəm üstünə bir dastan qoşum. Şakirəm üstünə bir dastan qoşum. Nə gözəldi, nə gözəldi kəndimiz. Dör bir yanı gül çiçəydi kəndimiz. Qub yaraşan nazlı yara, al üstünə göy səxara. Əsli göy şey olanlara, əsli göy şey olanlara. Alda bir dışarda bir, alda bir dışarda bir, alda bir dışarda bir. Bülbül kimi ötmək üçün, vüsanına yetmək üçün, yar yanına getmək üçün, yar yanına getmək üçün. Yolda birdi, kolda bir, yolda birdi, kolda birdi, yolda birdi, kolda birdi. Gözəldi gözəllər yurduma, ahalıdı gözəllər yurduma. Oh,
Ela. Bayram Mavina, Bayram Neven Sevinci devam edir. Öpürünüzü. Mehmet Ağa. Ben sakin olun burada. İstəyirəm bir şəxsə öz minnətdarım bildirəm Zakir kişi. Mən nə qədər bir qovmaq arı mənə tonu işlək eləmişəyəm. İlham həmişə həziyyət çəkib. Bir dəxə Hacı baba, harada oldu Hacı baba? Bir dəxə sən deyirəm burada. Hacı baba harada oldu? Harada, burada. Deyirəm burada. Burada. Bayram Məmmədov Yağıb oğlu. Al işte. Bayram baba harada oldu? Harada. Harada Bayram baba? Boyda. Bayram baba harada oldu? Bayram baba harada oldu? Harada. Uşağın içində var. Avtoritet de bu. İlham sənə minnətdaram qardaşım. Allah sənin canını uzaq edəsin. Mən fəxr eləm ki. Mən sevinirəm ki, sənin uşaqların toyda iştirak eləmişəm. Həqiqətən. Sən həmişə bu toylarda əziyyət çəkmişsən, zəhmət çəkmişsən. Mən sənə təmənnası dostlarsam sən ki, əjləri də çox istəyirəm, sənə də çox istəyirəm. Əjləri Məhəmmətdə bir qədər sənə çox istəyirəm, qardaşımsan. Sən adına şəxsən, sən adından, sən ailin adından, bala adından örmədi Əziz Fəxrəddini də bayramda təbrik edirəm. Allah Yağımın da canını sağ eləsin. Sənə can sağlığı arz edirəm. Vaqif, Həzi Vaqif Zabrat. Üzürsəm, qulaq asıl xahiş edirəm, zəhmət olmasa. Üzürsəm hamıdan. Mən özüm 25 il klarit salmışam. Deməli, bir dəyə toyda o vaxt bu söküb yığma mən dəb salmışdım. Ondan sonra gəldi, 5-6 ildən sonra Vəli Qədimov gedib bu kəndə toya. Deyilə qarşı bir də klarisə gəl, sök çıxsın dəyə sən. Deyil, mən bazarı vuram. Deyil, kimdir o? Deyil, hakim. Deyil, o Silesirdir. Silesiri. Deyil, Hacı Vaqif köhnə klarisalandı. Yəni, bunun bağacı böyüdü. Vaqif vaxtı ki, yəni, Hacı Qabula, Hacı Qabula Şabaşa toya gedib, ha. Bu, hər oğlan nəsibi olmayıb. Yəni, Əşkəf də Şabaşa toya gedib, həmişə. Bu, Vaqifdə Kaspiski məhələ var idi. Rus məhələsiydi orada, ha. Ve biz bir yere geçtik, 2100 mat nefes pulu yığmıştık biz. Ben vakıf olmuşum burada. Şimdi Zakir Quda xahiş edir. Daşına ver, Allah canını sağ etsin, daşına ver. Öpürəm sənə xal oğlu kimi. Yani Zakir xahiş edir ki, bir daha 70-ci illərdə bir muziki ifa eləsin. Daşına ver, öpürəm sənə xal oğlu, minnətdarım sənə. Bağlanan növələn toyunda. Xahiş edirəm. Hakim müəllim. Balaca vuram xahiş edir ki, bir dənə qız klarnetdə rəqs eləyəsiniz. Nə qədər lazımdır, hörmət yeri yerində. Necədir? Əla, deyirə əla. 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 Adavay. Bir də klarnet ver ona. Zakir xahiş edib, Zakir bu da. Buyur qardaşım, baş üstü. Bir də ifa ilə klarnetə xahiş edirəm. Əla, öpürəm daşları, çox sağ olun. Biz dam eləyik də. Abid özümüz ki, toy özümüz ki. Buyur qardaşım. Thank you.
sizlere xahiş edin, mənə qulaq asın. Çox xahiş. Sən bilirsiniz ki, 19-dan sonra mənə qulağımız gəldi apardı bunu. Zakir. Zakir. Qudadır. Bu ailənin qudasıdır. Aqsaqqaldır. Allah canını sağ edin. Xahiş edin məndən. Vaqif. Həci Vaqif. 70-ci illərin bir musiqi ifa eləsin. Kişi qulaq asır sənə. Azərbaycan bu 70-ci illərin musiqisini xahiş edib. Aqsaqqal dəvri. Kimə demirsən qardaş? Başçı. Başçı. Çox mübarək qardaşım. Əzi. Axınızı başçı. Zahirli xahiş edib. Aksak kaldı daha çok. Şeyim. Hacı abi, biraz zahmet olmasa. Hakim benim bir tane. Klarnetli bir tane göstersin sonra. Kardeş. Ne kadar çalayım? Mən klarnet çalım. 1000 manata gedirəm mən. Dava bir dəsə var. Buyur görüşüm sən. Buyur görüşüm. Ya ya ya. Hacı buyur əzim. Aqsaqqaldır, qulaq asaldı.
Sakin, Allah canını söylesin. Yok bir de, yok ben o bilmiyorum. Sen grubu olup boş durdurum seni. Konfederaksi bilirsin ha, Konfederaksi. O evde olsa bir de kaç. Mehmet Ağa'la bir müzik hacı. Aysa. Ben. Müdür. Başını balasın. Başını balasın. Değil mi Mehmet Ağa? Buyurun.